İnsan nəyə lazım? Bilmirəm ki mən. Övlad arzusu ilə yaşayan da var. Övladı tapan da, bezəni də var. Övlad toyu görüb güləni də var. Bala məzarını qazanı da var. Bir parça çörəyə möhtac olanı, bir parça çörəyin qazanc yolunu tanıyıb bilməyən harını da var. Dil bilməz cahili, elmdən uzaq, xoş üzlü taleyi, bəxti qisməti, uğurlu bir yolu olanı da var. Namərdi, zalımı, zülmkarı var, qəlbi şeytan üzlü riyakarı var. Namusla can qoyan cəfakeşi var, qeyrətdən dəm vuran bir qeyrəti var. Ürəyi mərhəmət odu ilə yanan, kimsəsiz gücsüzə əl verib tutan, könlü tox ərləri, kişisi də var. İnsan nəyə lazım? Bilmirəm ki mən, dünyaya göz açan günündən bəri ağlayır özünün ömür yoluna, sanki xəbər tutur dərdi sərindən, həm keçmiş, həm də ki gələcəyindən. Bəlkə də qorxur o, gücü yetməyəcək qəm qüssəsindən, bəlkə də peşimandır bu gəlişindən. Yaşayıb yaradır, ömür gün gedir, gah gülür, gah da ki fikri qaralır, çəkdiyi dərdlərdən ürək daralır, gah sevir, gah da ki günaha batır. Cəfası, zəhməti hədərə gedir. Bir də baxırsan ki, dağ boyda insan, gözlər önündəcə dünyadan gedir. Yenisi yaranır, yenisi gəlir, həyat təzələnir, həyat düzəlir. Hər insan bir ömür yaşayıb gedir, dünyaya göz açıb gəldiyi kimi, geyimsiz, lüt üryan, bir bədən dünyadan yox olub gedir. Nə kasıb, nə varlı, hamı eynidir. Bir də baxırsan ki, dağ boyda insan, gözlər önündəcə, həyatdan gedir. enter.az